bir katalizator rolunu oynayır. Bugün dikkat etsək, bugün balaca və kiçik bir qafanda Fransız var, Avropa İttifaqının o kəşfiyyat missiyası var, İranın səfirliyi var, Rusiyanın sərhəd qoşunları var. Hamı konsulluğa çıxmışdır. Yəni, baxın, qafan bizim Azərbaycan sərhədçisinin gözü önündədir. Qafanın mərkəzinə qədər 2 kilometr əsgərimizdən məsafə var, hava limanına da 400 metr. Hamısı da ayağımızın altında. Qafanın 3 dənə, 4 dənə küçəsi var və hər küçəyə bir ölkə yerləşdirsələr, yenə də sıxlıq yaranacaq. Yəni, Rus əskəri ilə orada bir Fransız əskərinin bir kafedə, barda görüşünə ilə nəticələnəcək, bu, 3-cü dünya müharibəsinə gətirib çıxara bilər. Düzdür, Ermənistan kiçikdir, balacadır. Hərbi müttəfiq kimi, bəli, cırtdan bir ölkədir. Yəni, kimin üçünsə Ermənistanın hərbi müttəfiq kimi məna kəsb etməz. 21-ci əsrin bir Ferrari ordusu var. Hə, oradan-burdan silah dilənir, ondan alır, burdan maliyyələşir. Amma bir katalizator rolunu oynamaq üçün Ermənistan çox gözəl bir seçimdir. Məhz yerləşdiyi əraziyə görə Ermənistanın bəlli bir dəyəri var ki, onun üzərində Rusiya, Fransa, Hindistan, ABŞ bir bəlli bir mübarizə aparır. Kim burada son söz sahibi olacaq? Təbii ki, Rusiya yaxşı anlayır ki, bu fəaliyyətlər onu bölgədən çıxarmağa hesablanır. Baxın, Rusiya Qarabağdan rahatlıqla çıxdı və heç bir narahatlıq da keçirmədi. Niyə? Çünki arxayındır ki, Azərbaycan onun öz ərazisindən nə Rusiyaya, nə İrana, nə digərinə qarşı istifadə üçün imkan verməz. Azərbaycan suveren bir ölkədir. Azərbaycan rəhbərliyi dilindən çıxdığı söz də onun imzası deməkdir. Amma Ermənistanla belə deyil. Ermənistan gündə bir sahilə üzür. Yelkəni yırtıq bir gəmi kimi səması açıq, yəni səmadan qorunanmır. Dənizi yox, bir gölü var, bir dənə də belə deyək, gündə fərqli bir-birinə ziddiyyət təşkil edən, açıqlamalar verilən bir hakimiyyət var. Dünənə qədər deyirdilər ki, biz Azərbaycanın 4 kəndi onlara aid idi, buna görə də Qazağın kəndlərini qaytarmışıq. Ardınca çıxır baş qərargah rəisi general Eduard Əsiryan deyir ki, yox, bu kəndlər Ermənistan kəndləridir, baxın. Bu baş qərargah rəisin də həmin kəndlərin Azərbaycana aid olduğunu efirdən deyən Qarabağın və Qazağın kəndlərinin Azərbaycan arasını deyən Paşinyan vəzifəyə təyin edib. Və yaxud da Göycə qubernatoru, günü atəşkəs bozulur Kəlbəcər istiqamətində. Amma keçən ayın əvvəlində də həmin Göycə qubernatoru deyirdi ki, biz Azərbaycana qarşı təsir təzyiq mexanizmlərinə malikik, o cümlədən də güc tətbiq edə bilərik. Baxın, belə bir adamlar gəlirlər, Paşinyanla eyni komandada oturublar, indi gəl bunlardan baş çıxar. Kim nə etmək istəyir? Biri güc tətbiqindən danışır, bizə qarşı ərazi iddia sürür, ən rəhbərləri isə deyir, yox, mən sülh güvərçiniyəm və yaxud da sülh quşuyam, nədirsə. Amma burada görünən odur ki, Ermənistanın fəaliyyətləri Rusiya ilə toqquşmanı labud edir. Məntiqsiz addımlardır mı? Bəli. Eyni ilə Azərbaycana qarşı Ermənistanın bugünkü fəaliyyətləri, pua qaldırması, açıqlamalar, görüşdən yayınma, atəşkəs pozunda. Bunlar da məqsədə sağlam məntiqə sığmayan addımlardır. Amma Ermənistan süveren bir müstəqil qərar qəbul edən ölkə deyil ki, onun fəaliyyətlərində məntiq axtaraq. Rusiya ilə, ən azından Rusiyanın orada Federal Təhlükəsizlik Xidmətinin, Federal Sərhəd Xidmətinin 5000-ə yaxın qüvvəsi var. Orada 102-ci hərbi baza var. Həmin hərbi baza belə deyək, Ermənistanla mümkün toqquşma şəraitində mütləq Ermənistanı belə deyək də, kifayət qədər əl-qolunu yığa biləcək imkanlara malikdir. Bütün bunları nəzərə alan Ermənistan alın-alına, birbaşa alın-alına toqquşmaya şərait yaradır. Bu Azərbaycanı etkiləyərmi? Bəli, bizə də təsir edər. Biz də istəmərik ki, sərhədlərimiz yaxınlığında münaqişə olsun, növbəti bir müharibə olsun və s. Amma əlac olmayanda Ermənistanı cəzalandırmağa məcburuq. İndi Rusiyada xəbərdarlığını eləyir. Amma hələ ki, addım atmır. Belə atılan addımlar iqtisadi formada özünü bir üzə verir. Nə bilim, Ermənistanda yığılan məhsulun, əriyin, nə bilim, nə isə, kənd təsərrüfatın Rusiyaya buraxmır.
Amma vəziyyət getdikcə dırmanır, onu da deyək. Həm Rusiya, həm Azərbaycana qarşı Cırtdan Ermənistanın fəaliyyətləri böyük bir toqquşmaya gətirib çıxara bilər ki, Ermənistan burada ən çox itirə